Sosyal medyada çok maraqlı ve gurur verici görüntüler yayımlanıb. Azerbaycan ordusunun işğaldan azad etdiği ərazilərde milliyetçə ermeni olan sakin Azerbaycan əskərləriyle söhbət edir. Əskərlərimiz kadına mədəni şəkildə yaxınlaşıb onun kim olmasını soruşurlar. Cavabında isə ermeni kadın əskərlərimizə evinizə xoş gəlmişsiniz deyir. Как вас зовут? Азнефа. Азнефа. Вы армянка? Да. Вы родом из? Из Армении, но сейчас работаю здесь. Кем работаете? Продавцом магазина. А вот тоже здесь живут? Нет, в Армении живут. Кто где? Мы азербайджанские солдаты. Мы с вами родины. Добро пожаловать к себе домой. Да.